Səbinə və Həmidənin müəllimi onlara həll etmək üçün xətti tənliklər sistemi verdi. Hər biri aşağıdakı cədvəldə göstərilən sistemlərə aparan bir neçə mərhələdən keçdilər. Bu müəllimin tənliklər sistemidir. Bu Səbinənin əldə etdiyi sistemdir. O i̇sə Həmidənin əldə etdiyidir. Onlardan hansı müəllimin tənliklər sisteminə bərabər olan bir sistem əldə edib? Ekvivalent sistem həlli və ya həllər çoxluğu eyni olan bir sistemdir. Əgər bu sistemin həll ola biləcək bir x y cütü varsa, bunların həlli eyni olmalıdır ki, Səbinənin tənliklər sistemi ekvivalent hesab olunsun. Gəlin buna baxaq. Deməli Səbinə Bunları uyğunlaşdıra bilərikmi görəsən? Səbnənin ikinci tənliyi bir qədər maraqlıdır. Onun ikinci tənliyi, yəni 14x - 7y = 2, müəllimin tənliyinə, yəni 14x - 7y = 7-yə oxşayır. Bu çox maraqlıdır. Çünki x və y-lərin nisbəti eynidir. Amma buradakı sabit hədd müxtəlifdir. Buna baxaraq dərhal deyə bilərik ki, Səbnənin tənliklər sistemi müəlliminkilə ekvivalent deyil. Soruşa bilərsiniz ki, bunu nəyə əsasən deyirəm? Əgər bu iki tənliyi y = mx/b şəklində yazsanız, görərsiniz ki, x və y arasındakı nisbət və x və y-lər eynidir. Bu zaman bucaq əmsalınız eyni, amma y-i kəsəniniz fərqli olacaq. Bunu həll edə bilərik. Buradakı tənliyi belə yaza bilərik. Əgər hər iki tərəfdən 14x çıxsaq, -7y - 14 alınacaq. Səf yazdım. Mənfi -7 = -14x + 7. Hər iki tərəfi -7-yə bölə bilərik. y = 2x - 1 alınacaq. Bunu sadəcə riyazi olaraq dəyişdim. Bu xəttin qrafikini çəkə bilərik. Koordinat oxu çəkim. Bir qədər kobud alınacaq. Bunlar koordinat oxlarımızdır və bu xətt buna bənzəyəcək. Bunun y kəsəni -1 və bucaq əmsalı 2-dir. Gəlin bucaq əmsalı 2 olan bir xətt çəkməyə çalışaq. Buna bənzəyəcək. Bu bu xətt Və ya bu xəttdir. Gəlin buna baxaq. Əgər riyazi olaraq bunu da eyni qaydada dəyişsək, mənfi -7y = -14x + 2 ifadəsini alacağıq və ya y = hər şeyi -7-yə böləcəm. 2x - 2/7. Buna bənzər bir şey olacaq. Bunun y kəsəni -2/7-dir. Bu xətt buna bənzəyəcək. Bacardığım qədər yaxşı çəkməyə çalışacağam. Buna bənzər bir şey. Əslində bu düzgün deyil. Buna bənzər bir şey. Buradan çəkməyə başlayım. Bu buna bənzəyəcək. Bunun bucaq əmsalı eyni olacaq və aydındır ki, bu istiqamətdə gedəcək. Bunu tək çəksəm yaxşı olar. Bunun bucaq əmsalı eyni, amma y-i kəsəni fərqli olacaq. Bu düzgün görünmür, amma siz başa düşdünüz. Bu iki xətt paraleldir. Bu iki xətt paraleldir. Deməli, bunun həlli ola biləcək hər hansısa bir koordinat bunun həlli olmayacaq. Onların ortaq nöqtəsi yoxdur. Onlar paraleldirlər. Paralelin tərifi budur. Bu və bunun ortaq nöqtəsi olmadığından, bunun həllər çoxluğu, bunun həllər çoxluğu ola bilməyəcək. Çünki bunun həlli ola biləcək x y bunun həlli olmayacaq. Onlar paralleldir, kəsişdikləri nöqtə yoxdur. Bu ikisi heç vaxt kəsişməyəcək. Deməli, səbirlənin sistemi ekvivalent deyil. Bəs Həmidənin tənliklər sistemi. Buradan görürük ki, Həmidənin tənliyində də eyni şey baş verir. 5x - y 5x - y, amma yenidən onların sabit hədləri müxtəlifdir. Mənfi -6 və müsbət 3. Bu və bu paralel xətlərdir. Bunun həlli ola biləcək x y heç vaxt bunun həlli ola bilməyəcək. Bu iki xətt kəsişmir. Bunlar paraleldir. Deməli, Həmidənin tənliklər sistemi də ekvivalent deyil.